Avtobustan istifadə edən hər bir sərnişin müəyyən olunan qaydalara və sürücünün tövsiyələrinə əməl etməlidir. Mövcud pandemiya şəraitində isə bu olduqca vacibdir. 13 nömrəli marşrut xətti üzrə avtobusun sürücüsü sərnişinə qoruyucu tibbi maskadan düzgün istifadə etməyi tövsiyə edib. Lakin sərnişin buna əməl etmədiyindən sürücü də avtobusu sürməyəcəyini bildir. Sonda sərnişin sürücüyə qarşı güc tətbiq edərək onu vurub. Kardeş maskanı kaldır. Ay kardeş. Ay kardeş maskanı kaldır. Maskanı kaldır. Sürmeyeceğim. Maskanı kaldır. Maskanı kaldır. Maskanı kaldır.